Bakıda intim münasibət müqabilində müştərisini bıçaqlamaqda təqsirləndirilən Nurlan Məhərəmovun cinayət işinin bəzi detalları məlum olub. İstintaqla müəyyən edilib ki, Nurlan Məhərəmov xuliqanlıq niyyəti ilə insan həyatı üçün təhlükəli olan qəsdən sağlamlığa ağır zərər vurma cinayət əməlini törədib. Belə ki, zərər çəkmiş şəxs Rasim Əliyev Instagram sosial şəbəkəsində Nurlan Məhərəmova yazaraq intim münasibət müqabilində ona 300 manat verəcəyini vəd edib. Lakin təqsirləndirilən şəxs Rasim Əliyevin ona vəd etdiyi 300 manat məbləğində pul vəsaitinin tam həcmində verməməsini bəyan edib, xuliqanlıq niyyəti ilə qeyd olunan mənzilin mətbəxindən götürdüyü bıçaqla ona qəsdən bir dəfə zərbə vurub. Bununla da Nurlan Məhərəmov Rasim Əliyevin sağlamlığına qəsdən ağır zərər vurub. Bakı Cinayətlər Məhkəməsinin hakimi Rasim Sadıxovun sədrliyi ilə keçirilən prosesdə ifadə verən təqsirləndirilən şəxs Nurlan Məhərəmov bildirib ki, Rasimlə Instagramda iki nəfərə 300 manat danışıb. Lakin evə gedəndən sonra zərər çəkmiş şəxs ona cəmi 100 manat verib. Təqsirləndirilən şəxs onu da bildirib ki, Rasim Əliyevi öldürmək fikri olmayıb. Pulumu kəsəndə bıçağı götürüb dedim ki, özümü doğrayıb qanımı üstüvə tökəcəm. O bıçağı əlimdən almaq istəyəndə təsadüfən onun qarın boşluğuna girdi. Özüm gedib polisə təslim oldum. Qeyd edək ki, ona qarşı Cinayət Məcəlləsinin 126.2.4, yəni qəsdən sağlamlığa zərər vurma, ümumi təhlükəli üsulla, xuliqanlıq niyyəti ilə maddəsi ilə ittiham irəli sürülüb. Orxan Rasifoğlu, məhkəmə xəbərləri.